Bakıya yağan güclü yağış şəhərin nəqliyyat infrastrukturunu iflic vəziyyətinə salıb. Paytaxtın mərkəzi küçələrindən birindən çağırış alan təcili tibbi yardım briqadası yarı yolda qalaraq mənzil başına çox çətinliklə çata bilib. Həyətə skor gəlib deyil, girmək mümkün deyil. Buna bax, cəmatın gününə bax. Hələ sus, bir ət çəkilibdir. Elə ona görə də bu gündəyik. İşimiz günümüz... Xeyri bir odur ki, hamımız ağzımıza sualıq dururuq. Əşi mənə nə, əşi filan kəsə nə. Bir tərpənmək lazımdır, əşi yıxdı evimizi. Əşilər yıxdı. Heç olmasa öz üzərini görsünlər də, inkişafdan danışırlar. Bir görsünlər ki, bax inkişaf, Bakın mərkəzidir bura. Düzələr, 26 il torpaq aldılar, böyünənə belə düzələr. Neft də qutardı, qaz da qutardı. Cəmatın gününə bax, bax. Çəkəcəm də, çəkəcəm ki, bax inkişafdan danışırlar, bax bu da inkişaf. Cəmatın həyəti su basıbdır, axşama kimi özlərini tərif